polis deyir, saxlamayın, saxlamayın, amma bəzi vətəndaşlar var ki, yenə də inad edirlər. Baxır bulvarda həm ailəsi ilə istirahət eləyir, həm ailəsinin yanındadır, amma polis əməkdaşları burada xidmət aparır. Yəni görəsən belə bir evdən bir narazıçılıq olurmu? Yəni mənim üçün maraqlıdır yəni. Bayramları bəli, evdə olmuruq. Biz bayram günləri, əlamətdar günlər olanda, tədbirlər olanda biz hər zaman burada xidmətdə, gücləndirilmiş rejimdə xidmət aparırıq və biz bundan zövq alırıq. Polis deyir, saxlamayın, saxlamayın, amma bəzi vətəndaşlar var ki, yenə də inad edirlər. İnadçı vətəndaşlarımız var. Biz indi yaxınlaşırıq. Salam, axşamınız xeyirli olsun. Salam, axşamınız xeyirli olsun. Təqdim edərdiniz. Bakı şəhər dövlət yol polisi idarəsinin təbliğat üzrə inspektor polis leytenantı Rüstəm Əhmədli. Ümumi vəziyyətlə bağlı ilk öncədə məlumat vermişdik. Aznev dairəsindən üzü Pakbulvar istiqamətinə hərəkətin təhlükəsizliyi təmin olunması ilə bağlı nəqliyyat vasitələrimiz bu istiqamətdə ictimai nəqliyyatdan və metrodan istifadə etsin. Nəqliyyat vasitələrimiz intensivdir. Dayanma durma qaydalarının kobud şəkildə pozulurlar. Dəfələrlə məlumat versək də, müraciət etsək də, yol patrul inspektorlarımız, polis əməkdaşlarımız ümumi olaraq xidmət aparırlar. Tam gücləndirilmiş iş rejimində xidmət gedir. Vəziyyət də ki, göründüyü kimi bax, belə nəqliyyat vasitəsi saxlanılan əməkdaşlarımız hərəkətdən çıxardılar. Bəli, bəli, bəli. Bütün ümumi polis gücləndirilmiş iş rejimində xidmət aparır. Bütün istiqamətlərdə. Salam, axşamınız xeyir olsun. Özünüzü təqdim edirəm. Bakı şəhər dövlət yol polisi idarəsinin yol patrul mətni inspektoru, polis baş sergantı qardaş Əliyev Ceyhun. Ceyhun bəy. Bəli, buyurun. Mən Ceyhun bəyə bir dənə belə sualım var. Ceyhun bəy, bircə dəqiqə burada dayanmasanız nə baş verər? Bircə dəqiqə burada dayanmasanız. Belə deyək də, bayram günün nəzərə alsaq, əhalinin istirahətini təmin etmək üçün bu dəniz kənarı bulvara axışmasını nəzərə alsaq, normal günlərə nisbətdə bu günləri şəhərimizdə istər nəqliyyat sayı etibarilə çoxdur. Həmçinin vətəndaşlar, piyada vətəndaşlarımızın sayı çoxdur. Belə olan təqdirdə nəqliyyat nizamlanmadığı təqdirdə artıq problemlər yaranır da. Sıxlıqla bağlı, gördüyünüz kimi şəhərdə demək olar ki, sıxlıq da yoxdur. Mənim üçün hər zaman maraqlı olan bir məsələ var ki, bax, 31 dekabrda baxır bulvarda həm ailəsi ilə istirahət eləyir, həm ailəsinin yanındadır, amma polis əməkdaşları burada xidmət aparır. Yəni görəsən belə bir evdən bir narazıçılıq olurmu? Yəni mənim üçün maraqlıdır yəni. Bayramları bəli, evdə olmuruq. Biz bayram günləri, əlamətdar günlər olanda, tədbirlər olanda biz hər zaman burada xidmətdə, gücləndirilmiş rejimdə xidmət aparırıq. Və biz bundan zövq alırıq, belədir. Nəyə görə? Çünki bizim bu xidmətimiz nəticəsində vətəndaşlar rahat istirahət edə bilirlər. Tək yol polisinin yox, ümumiyyətlə digər xidmət sahələrinin də polisin. Bayram günləri belə xidmətdə olmağı, rahat vətəndaşların hərəkəti, təhlükəsizliyin təmin edilməsi bu məsələlərdir ki, belə məsələlərin həllində, vətəndaşların rahatçılığının təmin olunmağında biz əgər bayram günləri bayırdayıqsa, bu bizə xoşdur. Hər bir kəsin, bütün dünya azərbaycanlılarının bayramını təbrik edirik və onlara 2022-ci ildə yeni-yeni uğurlar, həm işlərində, həm də həyatlarında sağlam candan sevdiklərinlə yeni-yeni uğurlar arz edirik. Bu günləri bəli, xidmətdə, bugün bayram keçirdən var, xidmətdə olanlar var, həmçinin bizim əskərlərimiz var səngərdə bu günləri. Hər kəsin bu günləri bayramıdır. Bu günləri biz həm də bayramı belə deyək, o qələbə qazanmış bir xalqı nümayəndələr olaraq, bəli. Nümayəndələr olaraq qeyd edirik. Şəhidlərimizə rəhmət diləyirik. Bu günləri biz qələbə qazanmış bir xalqın nümayəndəsi olaraq bunu qeyd ediriksə, biz onlara borcluyuq. Şəhidlərimizə, qazilərimizə, müharibə, belə deyək də, veteran iştirakçılarımıza, bəli.